Üçüncü dəfə ailə qurmaram. Oğlum da, qızım da artıq böyüdür. Onların qarşısına nə deyib başqasına çıxararam. Mənim hər şeyim, həyat yoldaşım, qardaşım, sevdiyim atam oğlumdur. Bu sözləri müğənni Sevda Sanaliyeva evdəkilərə salam proqramında deyib. O, anasının nəvə sevincini yaşaya bilmədiyini bildirib. Həkimlər mənə burada və xaricdə demişdilər ki, heç vaxt övlad sahibi olmayacağım. Diagnoz bu idi. Çox pis olmuşdum. Anam da biləndə çox məyus oldu. Xəstəliyi ağırlaşırdı. Həmişə deyirdi ki, qocalanda sənə kim baxacaq? Mən müalicə almağa başlayanda gördü ki, çox əziyyət çəkirəm. Bir gün dedi ki, Allahım, qızıma övlad ver, mənim canımı al. İki dəfə bu duanı etdi. Bunun üstündə onunla dalaşdım. Dedim ki, sənsiz heç nə istəmirəm. Onun duası qəbul oldu. Ailə həyatı qurdum və sonra anam daha da ağırlaşmağa başladı. Onda bildim ki, hamiləyəm. Oğlum dünyaya gəldi və 40-ı çıxandan sonra anam dünyasını dəyişdi. O sevinci yaşaya bilmədi. Nəvəsini qucağına almadı. Yəqin ki, yaxşı övlad olmuşam. Övladlarıma qarşı da beləyəm. Heç vaxt özümü birinci yerə qoymaram. Özümə nə salanda vicdan əzabı çəkirəm. Yoxluğu çox görmüşəm. Yəqin ki, buna görədir. Qeyd eləyək ki, müğənninin anası Rəhlə Həmidova xərçəng xəstəliyindən əziyyət çəkirdi.